milli ədəbiyyatımızın inkişafına həsr olunmuş dəyərli nəsr əsərləri, bənzərsiz poeziya nümunələri, poemalar yaradan, yazan ustad şairimiz Eldar İsmailovun ədəbi işinə bicanə qalmayan dəyərli qələm dostları, ədəbiyyatşünaslar Eldar İsmail yaradıcılığını hər vaxt dəyərləndirmişlər. Onlardan bir neçə nümunəni sizin diqqətinizə çatdırmaq istəyirəm. Bulutxan Xəlilov, filologiya elmləri doktoru, professor. Müasir Azərbaycan poeziyasının ünlü nümayəndəsi, Göyçə ədəbi mühitinin layiqli davamçısı Eldar İsmailin yaradıcılığında vətən həsrəti, bütöv Azərbaycan ideyası, türkçülük, haqqa ədalətə tapınmaq çağırışı əsas motivlərdəndir. Ağbulağa gəlmişəm şeirində Hüseyin Arif deyirdi, xatırladığım şair dostum Eldarı, bir tarixdir bu insanın ilqarı, qədir bilən Ağbulaqlı dostları, görmək üçün Ağbulağa gəlmişəm. Eldar İsmailin yaradıcılığında elə bir dünya var ki, ona bel bağlayanlar təhcə özlərini deyil, həm də itirdiklərini tapırlar. Mənə elə gəlir ki, bu Eldar İsmailin şair insan kimi uğurudur. Bu uğuru o, ona görə qazanır ki, şair insan kimi haradan gəldiyini və haraya getdiyini yaxşı bilir. İçim kürə, Eldar çölüm ayazdı, Tanrı dedim taleyimi o yazdı, məni məndə tapmışansa o azdı, məndən yana bir dünya var, o mənəm. Eldar İsmail nə qədər yazıb yaratsa da, axtardığı sözü tapa bilmir, ona görə ki, o həqiqət axtarışındadır. Deyirlər ki, həqiqət axtaran adamlara inanın. Bu həqiqəti tapdım deyənlərə inanmayın. Heç şübhəsiz ki, bu həqiqəti gələcək nəsillər də tapa bilməyəcək. Həqiqət axtarışında olan insanlar dünyanın sonsuzluğunu görəcəklər. Mayası söz ilə yorulmuş şairlər hər dəfə söz dünyasında öz binalarını quracaqlar. Onu deyirlər ki, dünyamız söz ilə yarandı, amma onu elə sözlərdə dağıdacaq. Hər halda Eldar İsmailin yaradıcılığı sirli söz dünyasını yaşayır. Sonu isə həqiqəti tapana qədər görünmür. İsmail Vəliyev, professor. Eldar İsmailin poeziyaya gəldiyi gündən yolu uğurlu olub. Onun istedadı tez üzə çıxıb, tez qiymətini alıb. Söz sərraflarının ocağında qiymətləndirilmək hər adama müyəssər olmur. Bu qiymət Eldarın məlhəm duyğuları ilə cinas qafiyə təşkil etdiyinə görə məhz tez tanınıb, tez seçilib. Şeir düzümü, fikirlə sözün uyuşumu, qafiyədə cinas, səs və mənada məntiq bağlılığı, assosiativlik bu şeirlərin poetik rəmzinə çevrilir. Çünki şair hər sözünü, hər fikrini ürəyindən keçirir, orada hasilə gətirir, sonra ifadə edir. Şairin bu cür iç rejimi, hətta onun şeirində də özünə yer tapır. Gəlmişdin ərköyün bir qonaq kimi, dolan can odamı keç ürəyimdən, özünü dərk edib duymaq istəsən, dünyaya pəncərə aç ürəyimdən.
şairin lirikasında çok zaman onun ilçin poetik tesevvürünü sevgi duyguları ile vatan muhabbeti ile hemahenk formalaşsa da sonradan lirikslerde derinleşme, zahirden daxile keşme ve hayata içeriden bakış bedii tesvir vasitesi olur. Böylece dünyada, vatanda, insanlar da şairin özü de zamanla beraber şair duygularının imtihanından geçir. Belki de ona göre de şair tül balınçlar yeter daha, kaya verin başaltıma deyir. Şairde bu narahatlık, gerçek hadiseleri çok zaman seyirci gözüyle müşahede etmekten savayı, başka çaresi olmadığı zaman meydana gelir. Şair evvelce insanları sınayır, sonra gınayır, daha sonra ise haykırır, haraylayır, kışkırır ve hatta emir de verir. Göyçe İldar'ın yaratıcılığında yalnız tesviri obyekti olmakla kalmır. O derslerimizin, Qarabağımızın, iten torpaqlarımızın, tapdalanan haqqımızın, vaxtında birləşməyə bilməməyimizin, laqeytliyimizin, səriştəsizliyimizin, bizi kəsən baltalara sap olmağımızın, əyalətçiliyimizin, uzaq görməməzliyimizin, insanların qəlbində yarattığı yanğıların bütövləşmiş ifadəsi olur, rəmzləşir. Göyçənin dərk olunması faciələrimizin dərk olunması səviyyəsinə yüksəlir. Həsən Ağacan, jurnalist. Özünü əşar əhli sanan kəs, gül, bülbül, yar və məhəbbətdən yazıb ruhunu sakit, vicdanını rahat etməyə çalışarsa, onu heç vəslə mənsub olduğu millətin şairi, xalqın danışan dili hesab etmək olmaz. Eldar İsmail belə mimikriya edən, kör və kər nəzimçi, özünü ziyalı adlandıran ziyasız deyil. Çünki o, məşum qaranlıqlarda donquldanan bayquşlara, milletin qanına yerikləyən kaftarlara, torpaqlarda sümüklərimizin ağarmasını istəyən xainlərə qarşı diş durub, onlara şehri ilə səslənir, şərə meydan oxuyur. O eyni zamanda isə xəlqi mərdanə sandığı bizlərə xitabən söyləyir, vətən sizi lənətləyər, yolunuza dönməsəniz. Bu Eldar İsmail'in yox, cizildəyən vicdanın cür səsi ilə haqqını tələb edən vətənin səsidir. Ruhu şad olsun. Böyük üstadın.